Getdim gördüm yar utanda. Uşaqlar var yalaqda, bu səyəri var uşaqda. Ay yalaqda, ay sevirəm yar, sevirəm mən səni. Bəxtiyar aşıq odur ki, onu canan sevir. Bəxtiyar aşıq odur ki, onu canan sevir. Bilə
Kamala Harris Danova. Bu alkışlar sizin içindir. Bütün münsifler heyeti yekil olarak 9 bal verdiler size. Teşekkür ederim. Telesmeyin. Biz yekun neticeni bilmek istemirsiniz. Sizin yekun neticeniz hazırda monitorda. Çok güzel. 63 bal. Tebrik ederim. Tebrik ederim. Sonuncu iştirakımızın həqiqətində bu gecəyə son qoyacaq çox layiqli bir çıxışını hazırda izlədik. Düşünürəm ki, elə bu zalda olan tamaşaçılarla yanaşı ekran qarşısında eləşən tamaşaçılarımız da heyrətləndi.